xəbər verdiyimiz kimi Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin turizm nazirlərinin 11-ci konferans iştirakçıları Şuşada səfərdədirlər. Əməkdaşımız Vəfa Ağabalayeva səfər haqda məlumatları çatdıracaq bizə. Hər vaxtınız xeyir Vəfa. Hər vaxtınız xeyir, Lalə, sizi və tamaşaçıları salamlayıram. Mədəniyyət paytaxtımız Şuşadan. İslam Əməkdaşlıq Təşkilatının turizm nazirlərinin məhz Şuşaya səfəri artıq başlayıb. Bundan əvvəl biz Füzuli Beynəlxalq Hava Limanında olduq və onlar Qarabağa enər enməz məhz Qarabağın artıq abadlıq, quruculuq işlərinin həyata keçildiyini gördülər. Daha sonra isə biz turizm nazirləri və nazir müavinləri, İƏT üzv olan beynəlxalq təşkilatların turizm ekspertləri ilə birlikdə Daşaltıya gəldi və Daşaltıdan onlara nümayiş olundu. Məhz həmin o qayalıqlar göstərildi ki, bizim igid əskərlərimiz Şuşanı necə işğaldan azad ediblər. Hazırda isə biz mədəniyyət paytaxtımız Şuşadayıq və gördüyünüz kimi yuxarı Gövhər Ağa məscidinin önündəyik. Bir neçə dəqiqə bundan əvvəl İƏT təşkilatının turizm nazirləri, nazir müavinləri və bu səfərdə iştirak edən şəxslər bu məscidlə tanış oldular və onlara məlumat verildi ki, kustar üsulla burada abadlıq işləri görməyə çalışıblar və bəs Qarabağdakı bütün dini abidələri darmadağın ediblər, eyni ilə də elə qarşısında dayandığımız məscidi. Müsahibim var yanımda, səfərdə iştirak edir, o da Özbəkistanın baş nazirinin müavini Əziz Abdulhakimov. Zdravstvuyte, privestvuyum vas v Qarabağe. Assalamu alaykum. Здравствуйте. Мы сегодня находимся в Карабахе, в освобожденной территории, и по дороге мы стали свидетелями огромных разрушений, которые были здесь нанесены. И в первую очередь, что очень печально, что очень много памятников культурного наследия были уничтожены. Но вместе с тем мы уже видим, какую огромную созидательную работу начал на вот возвращенных территориях азербайджанский народ под руководством уважаемого президента Азербайджана Ильхам Гейдаровича Алиева. И мы видим, вот находясь здесь, мы увидели это историческая мечеть, которая более 400 лет, Юхар Гафхар Ага Масчита, и мы видим, что здесь ведутся очень активно реставрационные работы, и мы надеемся, что в ближайшем будущем эта мечеть уже будет завершена, ну, все реставрационные работы, и мусульмане не только Азербайджана, а всего мира смогут приехать сюда и прочитать молитву. Еще раз поздравляю азербайджанский народ с исторической победой. И мы видим, что в огромный созидательный труд, работа началась. Мы сами стали свидетелем, что за период оккупации здесь только происходили разрушения. Огромное, еще раз повторю, невосполнимый был нанесен ущерб памятникам культурного наследия, но мы тоже в Узбекистане всегда находимся рядом с нашими азербайджанскими братьями, и мы готовы также принять участие в восстановлении разрушенных памятников культурного наследия. Что вы можете сказать о туристическом потенциале Карабаха? Вы знаете, это очень красивые места. Мы просто были восхищены горными пейзажами. Это очень зеленая территория, огромное количество лесов, озер. И вы знаете, воздух здесь особенно чистый. Мне кажется, даже если человек, уставший, сюда приедет, просто будет здесь буквально полчаса, мне кажется, вся усталость уходит. Человек наполняется такой новой энергией. И поэтому, конечно же, мы приглашаем всех посетить Карабах. Это прекрасное место. И надеюсь, что в ближайшее время Карабах станет такой туристической, не только культурной, но и туристической столицей Азербайджана и всего мусульманского мира. Спасибо большое. Приветствуем вас в Карабахе. Müsahibimə sual ünvanladım ki, Qarabağdasınız artıq və Qarabağla bağlı təsiratlarını bölüşdü. O qeyd elədi ki, yol boyu həm abadlıq quruculuq işləri ilə tanış oldular onlar. Eyni zamanda da onlar dağıntılara məruz qalan əmin o yerləri gördülər. Burada həm tarixi məkanlar, həm dini məkanlar, eyni ilə də həm vətənlərimizin illərlə yaşadığı evləri də darmadağın edib gediblər. Və yuxarı Gövhər Ağa məscidinə də toxundu. O qeyd elədi ki, təbii ki, dini abidələrin dağıdılması bütün dünyada pislənir və yuxarı Gövhər Ağa məscidindəki o kustar üsulla aparılan abadlıq quruculuq işlərinə də fikir bildirdi və qeyd elədi ki, Özbəkistan xalqı olaraq hər
hər zaman Azərbaycanın yanındadılar və əlbəttə ki, Qarabağda gedən bərpa quruculuq işlərində də fəal iştirak etməyə Özbəkistan dövləti hazırdır. Turizm potensialını soruşdum. Qarabağın turizm potensialı haqqında nə demək istəyir? O isə qeyd elədi ki, möhtəşəm peyzajı var və möhtəşəm təbiəti var. Təbii ki, bura əgər kimsə əhval-ruhiyyəsi yoxdursa və yaxud da yorğundursa, bura gələndə mütləq ki, özünü istirahət etmiş hesab edəcək və təbii ki, hər kəsi Qarabağa gəlməyə dəvət elədi. Hələlik çatdıracağım informasiya bunlardan ibarətdir. Səfər davam edir. İnformasiya yeniləndikcə məlumat verəcəm. Hələlik bu qədər, sağ olun. Təşəkkür edirik. Vəfa, xatırladaq ki, İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin nümayəndələri Şuşamızda səfərdədirlər. Səfərin təfərrüatı haqqında ətraflı məlumatları bizimlə birbaşa bağlantıda.